Milli Məclisin deputatı Fəzail Ağamalı Səliyə rayonunda növbəti görüşünü keçirdi. Yenikənd inzibatı ərazisində seçicilərlə keçirilən görüşdə Səliyə rayon icra hakimiyyətinin başçısının müavini Rəşad Cəbrayılov da iştirak etdi. Görüş zamanı seçicilərin qaldırdıqları problemlər millət vəkili tərəfindən diqqətlə dinlənildi və o, çıxışı zamanı görüş iştirakçılarına qaldırdıqları məsələlərlə bağlı konkret addımların atılacağını vurguladı. Görüş iştirakçıları çıxışlarında möhtərəm cənab Prezident İlham Əliyevin daxili və xarici siyasətini birmənalı olaraq müdafiə etdiklərini, hər zaman dövlətimizin və dövlət başçımızın yanında olduqlarını önə çəkdilər. Görüşdə iştirak edən qazilərin qaldırdıqları məsələlər də xüsusi olaraq millət vəkili tərəfindən diqqətə alınacağı qeyd edildi.